Rusiyanın Khabarovsk yerində vaksin vurduran şəxslərə yumurta paylanılacaq. Bu qərar yaşı 60-dan çox olanlara şamil ediləcək. Belə ki, həmin şəxslər peyvənd vurdurarsa, 10 yumurtanı ödənişsiz ala biləcəklər. Khabarovsk baş nazirinin sosial məsələlər üzrə müavini Yevgeni Nikanov qeyd edib ki, bölgədəki istehsalçılar artıq yumurtaların bir hissəsini vətəndaşlar üçün ayırır. Onun sözlərinə görə, yumurtalar bu gün də sabah vaksinasiya prosesinin aparıldığı 14 yerdə veriləcək. Daxili Nazirət əməlləri ilə ölkəmizdə keçirilən ekoloji sağlamlığın yaxşılaşdırılmasına və ətraf mühitin mühafizəsinə yönələn geniş miqyaslı tədbirlərə kölgə salan şəxslərə qarşı ardıcıl və təxirə salınmaz mübarizə tədbirləri davam etdirilir. Bu barədə Sfera Azbaşıq Prokurorluğunun mətbuat xidmətindən məlumat verilib. Belə ki, Yasamal rayonu Abbas Mirzə Şərifzadə küçəsi 150 ünvanında ağacların qanunsuz kəsilməsi ilə bağlı Bakı şəhər icra hakimiyyətinin yaşıllaştırma təsərrüfatı birliyinin müraciəti üzrə baş prokurorluğun cinayət təqibindən kənar icraatlar idarəsində araşdırma aparılıb. Aparılan araşdırmalarla qeyd edilən ünvanında yerləşən Hüseyn Dent stomatoloqu klinikasının direktoru Hüseyn Abdullayev tərəfindən klinikanın həyətində olan meşə fonduna daxil olmayan ağacların qanunsuz kəsilməsi nəticəsində dövlətin qanunla qorunan mənafelərinə ümumilikdə 3000 manat məbləğində ziyan vurulmasına əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Azərbaycan Respublikası Baş Prokurorluğu tərəfindən Cinayət Məcəlləsinin 259.1-ci maddəsi ilə cinayət işi başlanaraq ibtidai istintaqın aparılması ya Samal rayon polis idarəsinə həvalə edilib. Hazırda cinayət işi üzrə zəruri istintaq hərəkətləri davam etdirilir.